Admiral, Tampa Bay Koski armadası yaxınlığında itkin düşüb. Gərək cəld, amma ağıllı tərpənək. Sualtı qayıq göndərin. Bizə hələ heç bir ABŞ sualtı qayıqlarının girmədiyi sulara daxil olmaq əmri verilib. Emməyə başlayın. Ura! Ura! İndi qarşımızda Rusiya tarixində ən güclü silahlı qüvvə dayanıb. Ruslar Polyarnodakı donanmalarını yenidən qurmağa başlayandan bəri biz Rusiya prezidentini izləyirik. İlahi. Bu çevrilişdir. Hesab eləyirəm ki, bu sadəcə təxribatdır. Bəs biz prezident Zaxarini azad eləsək? Rusiya prezidentini xilas eləmək istəyirsən? Gərək ərazidə öz adamlarımız olsun. Kapitan? Əmir belədir. Biz 4 Amerika əskərini xilas eləməliyik. Bir də Rusiya prezidentini. Bizə yerli bələdçi lazımdır. Mən adamlarımı və qayığımı riskə attım. Bunu başa düşürsünüz? Söhbət gələcəyimizdən gedir. Alınmasa onda... İrəli, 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 getdi! Hər şey daha da pis olacaq. Bu absurddur, absurd. Tribunala hazır olun. Onda imkan ver, dalını xilas edeyim ki, ifadə verə biləsən, axmaq. Torpedolar gəlir. Qayıq hazırdır. Koordinatlar hazırdır. 5 saniyə, cənab. Atəş! Biz müharibəyə başladıq ki? Yox, amma demək olar poxun içindəyik. Hamı öz yerini tutsun.